Rusiya Federasiyası Azərbaycan və Ermənistanın Qarabağ üzrə üçtərəfli razılaşmaları vəziyyətin həlli üçün yeganə real əsasdır. Onların həyata keçirilməsi zəruridir. Bu barədə Rusiya Prezidentinin mətbuat katibi Dmitri Peskov bildirib. Biz tərəflərin gərginliyin azaldılmasına gətirib çıxara biləcək və üçtərəfli razılaşmaların həyata keçirilməsi istiqamətində gələcək irəliləyişə töhfə verəcək istənilən addımını alqışlamağa hazırıq, deyə Peskov Azərbaycan və Ermənistan tərəflərinin son bəyanatlarını şərh edərkən deyib. Kreml rəsmisinin sözlərinə görə üçtərəfli razılaşmalar hazırda nizamlanma üçün yeganə real əsasdır. Ona görə də biz üçtərəfli razılaşmaların bütün müddialarının icrası yolunda irəliləyişi hər kəs üçün alternativsiz və zəruri hesab edirik, deyə Peskov əlavə edib.